başlayalım. Hemen xahiş elədim. Yoxsa belə hiç çəkəndə öpürüz, yalvar yaxa bir tər çəkdim. Hədisdə var ki, cəmaat görəcək ki, qiyamətdə Allah səbr eləyənlərə nə mükafat verir. Qiyamətdə hamı əlini qaldırıb arzu edəcək ki, kaş dünyada doğulandan ölənə qədər fasiləsiz bizi qayçı ilə doğrayardılar, səbr eləyərdik. Buna razı olacaqlar. Səbrin mükafatını görəndə. Səbr nə qədər mükafata layiq bir xüsusiyyətdir. Bunu görəndə indi deyirik, ah bu nədir? Pulsuzluqdur. Ah çəkirik, etiraz edirik. Səbrə mükafat görəndə mən demirəm ha ki, bir daha deyirəm, səbr azizlik deyil ki, iqtisadi vəziyyəti düzəltməyəsən. Yox, bunlar hamısı üçün çalışmalısan. Amma təqdir var, bəzən sıxıntılar var həyatda. Onun mükafatını qiyamətdə görəndə deyirsən, kaş tikə-tikə mən ömrüm başlayandan axıracan doğrayardılar, dözərdim. Səbrin mükafatı bu ağrını unutturur adama. Görün nələr verəcək Allah, neyləyəcək. Onda dünyadaykən hələ ora getməmiş ləzzət alaq səbirdən. Bizim şəhidlərimiz, Qarabağ şəhidləri Allahın yanında çox əziz bəndələrdir. Amma eyni zamanda Qarabağda Xocalıda o faciə baş verir. Biz Xocalı faciəsinin il dönümündə sevinə bilmərik ki, nə yaxşı bu olur. Təbii ki, orada müqavimət göstərən insanların qəhrəmanlıqlarını çatdırmalıdır. Amma qəlb kövrəlir və bu əslində kövrəlməklə, matəm mərasimlə biz o təcavüzkarlara etirazımızı ifadə edirik. Çünki gülmək razılıq əlaməti kimi qəbul olunursa, ağlamaq etiraz əlaməti olaraq dəyərləndirilir. Siz ölümdən qorxursunuz? Çalışıram, qorxmayım, amma ki, ölümdən qorxmamaq özü bir mənəvi məqam da hesab edirəm ki, ölüm son deyil, başlanğıcdır. Və əslində düz yaşayan insanlar ölümə hazır olur. Ölüm haqda düşünmək ömrü azaltmır.